Sən kimsən? Səni kim öyrədib ki, ara qarışdırırsan? Bir də məni narahat eləsəniz, verəcəm polisə. Deməli, məsələ ciddiləşir. Deməli, gəlib pal-paltarını yığışdırıb gedib. Bəs niyə razılaşdın? Bu qələfə görə əvvəllər tutulmuşdun axı. Çinar müəllim dedi ki, nikahın varsa heç kimsə tuta bilməz. Necə olubsa Rüfət boynunu alıb. Məryəm xanım, xahiş edirəm, bir yol görsədim. Fikrim tamam dolaşdı. Heç bilmədim, salamlaşmağa söz tapa bilmədim. Hər kəs öz elədiyi əməllərin cavabdehliyini daşıyır.